Hal-hazırda bizim Azərbaycan bazarında bir çox çeşiddə, növdə, adda meyvə suları mövcuddur. Bu da istehlakçının biraz fikrini qarışdırmış olar. Amma ki, meyvə suyu alarkən diqqət yetirəcəyimiz bir neçə nöqtə var. Meyvə suyu alarkən diqqət yetirəcəyimiz əsas nöqtələrdən biri meyvə suyun tarixi, sonra meyvə suyunun saxlanma şəraiti, meyvə suyunun qablaşdırılması, meyvə suyunun rəngi, ki, rəng dəyişibsə artıq meyvə suyunun tərkibində dəyişmə baş verir. Bir də ki, meyvə suyunun qablaşdırılması. Bizim hal-hazırda təbii meyvə suları keyfiyyətini itirməməsi üçün istifadə olunan qablaşdırmalardan şüşə və tetrapak qablaşdırmalara üstünlük verilir. Şüşə qabın fərqi ondan ibarətdir ki, bir çox satıcı saxlanma şəraitinə diqqət yetirmədiyinə görə şüşə qabın içindəki məhsul birbaşa günəş şüalarının təsirinə məruz qalır. Tetrapak qablaşdırmasının üstünlüyü nədən ibarətdir? Birbaşa gün şüalarının təsirinə meyvə suyu içində məruz qalmır. Özünüz də bilirsiniz ki, meyvə suyu birbaşa gün şüalarının təsirinə məruz qalanda tərkibində olan maddələrdə parçalanma və dəyişmə baş verir.